Hörmətli izləyicilər, gördüyünüz bu ərazi Qaxı rayonunun Güllük kəndi ərazisidir. Hafiz adlı şəxsə məxsus, məşə materialları istehsal edən, e, deməli ərazidir. Biz ərazidə olduqda ərazi bağlıdır və həmin oradan görünən acınacaqlı vəziyyətlə bağlı 7 saylı Regional Ekologiya və Təbiət Sərvətlər İdarəsinin rəisi Namiq Yusupova, sən getdik. Az sonra Namiq Yusubov öz əməkdaşı Hikmət adlı şəxsi əraziyə göndərdi. Hikmət bizə yaxınlaşar, yaxınlaşmaz, hər obyekti daxil olmamış, qeyd etdi ki, burada mart ayının əvvəllərində biletlə, yəni razılıq əsasında rəsmiən 18 kub istilik material verilib buranın bu sahibinə, bu obyektin sahibinə və biz əraziyə daxil olduqda hələ əvvəllərdən burada istifadə olunmuş 80-100 e, kubmetrlik e, bir e, meşə materialının istifadəsi qənaətinə gəldi. Burada e, deməli doğranması qanunla qadağan olunan istənilən növ ağaclara rast gəlmək olar və burada deyilənləndən qat-qat çox material var soyu meşə soyqurumudur bir başa. Və bununla bunları rəhbər tutara biz Şəki Regional Meşə Təsərrüfatı Regional Meşə Təsərrüfatı və Bərpasın müəssisəsinin rəisi Əkrəm Məəllimlə əlaqə saxladı. Əkrəm Məəllim qeyd etdi ki, ümumiyyətlə keçən ayın deməli keçən ilin 2021-ci ilin dekabr ayının 25-indən etibarən heç bir kəsə biletlə e, deməli nə odun, nə material aparılmasına icazə verilməyib. Yəni bu qəti qadağan olunub və bu proseslər saxlanılıb. Və Namiq e, e, Yusupovla yenidən bu məsələ ilə bağlı əlaqə saxladı. O dedi ki, burada başqa məsələlər var, bunları hələ yayıma verməyin e, və belə diqqətinizə çatdıraq ki, Namı Yusifovun yaxın dostu elə eynən o da şəkidəndir. Hazırda Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Vüqar Kərimovdur. Vüqar Kərimov Eyni zamanda birbaşa 7 saydığı Regional Ekologiya və Təbiət Sərhədlər İdarəsinin birbaşa kuratorudur. Yəni bu ərazi onun kurasiyasındadır. Yəqin onlar 2 dost ələlə verib ə, meşələri bax bu formada talan edirlər. Vüqar Kərimov açıq şəkildə meşələrin talanması işində dostu Namiq Yusifova dəstək verir və bu onların dostluğunun ə, nəticəsi bax bu görüntüləri, bu acı görüntüləri ortalığa çıxardır. Burada doğranan materiallar hamısı qanunu meşələrin talanması nəticəsində gətirilib bu ərazi yığılır. Burada müxtəlif növ e, deməli yeşiklər, bundan əlavə e, deməli mebel sxllərinə emal olunub göndərilir və burada siz görüntülərdən də görürsüz ki, hazır material parket şəklində hazırlanır və göndərilir. Biz bir daha əlaqədar qurumlara nurasət edirik və bu qanunsubu qarşısını almağı tələb edirik. Eyni zamanda hörmətli izləyicilər, hər birinizdən xahiş edirik, yayımı bəyənin, paylaşın və Şimal Region kanalımıza abunə olmağı unutmayın.